Məmmədov Ələkbər Telmanoğlu. 93-cü ildən burada yaşayıram. Düz 30 ildə burada yaşadığım vaxtı heç nə şikayət eləməmişəm. Sadəcə bir təhər dolanmışıq burada. Önki günü burada şirkət buranı alıb, indi iş görür, tikinti gedir. Bizi də köçürməyə gəliblər. 2021-dən bu cəmaatı, bu binanı köçürüblər. Hissə-hissə köçürüblər. Saxtalıq eləyirlər burada. Yəni gətirib cəmaatın haqqını vermirlər, pulunu vermirlər. Nə bizi torpağa köçürmürlər. Nə də ki, bizə burada gəlib demirlər ki, ala bu məbləği çıx getkinlər. Yəni bu uşaqlar da hamısı təsərrüfatdan ayrıdır, ailəlidir. Gətiriblər, məsələn, burada yaşamayan adamlara pul veriblər. O yaşamayan adama niyə pul verdi o? Niyə burada yaşayanın haqqını aparıb başqasına levi verdilər? Nəyə görə verdilər? Kimə görə verdilər? Kim buna krişalıq eləyir? Kim daydaylıq eləyir ki, apar levi adamlara pul verginlər? Bəs biz burada yaşayırıq, biz insan deyilik. Mən özüm Qarabağ veteranı, Qarabağ qazisi, şəhid ailəsi, qaçqınam, 3 dənə statusum var. Uşağım Murovdan belə qulluq eləyib gəlib, yenə də deyirəm, onun ayaqları bu dəqiqə əməliyyatdan qutarmır. Hər ilə əməliyyata gedir. Don vurub. İndi bax, burada görsən, hamısı töküntüdür. Bax, bu binanın yarısı sökülüb çıxıb gedib. Gəh deyirlər ki, otağınızın qapısı girişi birdir. Gəh deyirlər, nə bilim, plan kəs, nə bilim, burada nə tər alıb, necə alıb. Qardaş, burada otağın girişi birdir, 3 nəfərə pul veriblər. 3 nəfərə. Orada heç orada 3 otaq yoxdur. Nəfəri vermirsən onu, yaşamayanı, xırdalanını gətirmirsən burada, Xocasənini gətirmirsən burada, pul vermirsən. Burada yaşayan qalıb burada, nədir axı, bizlə nə düşmənçilik aparır? Bunlar nə demək istəyir? Bunlar sadəcə olaraq bunu oynayırlar, bu millətin, dövlətin üstünə pırladıb qaldırırlar. Bunlar özü dövlətə xəyanət edir. Yalandan deyirlər ki, dəmir yola ödəmişik, dəmir yolu yiyib. Dəmir yolu deyir, bizlikdir, şirkətlikdir. Bunu necə başa düşək? Şirkət Kristal şirkətidir. Ora müraciət edirik, deyir ki, qardaş, biz pulu kvadrat ilə, torpağı ilə ödəmişik dəmir yola. Dəmir yolda gəlsin, sizi ödəsin. Pulu ödəsin, köçürsün. Sonra gəlib indi də başlayıb, oraları qazırdılar, indi də gəliblər bura. Görsən, burada sementovoz maşınlar gəlir, beton maşınlar gəlir, toz torpağın içində ölürük. Gəlsə deyir ki, 50 min verirəm, çıx getdiyən. Yaxşı, 50 min mənə verdin, bu uşağa niyə vermirsən, bu bir uşaqlara niyə vermirsən ailəli olanlara? Bunlar ayrı ailədir də, ver getsin də bunu. Prezident bir o qədər deyir ki, gənclərə hörmət eləyin, gənclərə belə dəstək olun. Bu da gəncə hörmət dəstək. Bunlar dövlət nə qərar verir, bunlar hamısının əleyhinə işləyir. Bunlar kimdir, nəyə görə belə eləyir, mən bilmirəm. Dəmir yolu gedir, gündə biri ilə gəlir, ay polis gətirib tökəcəm çölə, ay nə bilim öldürəcəm, ay asacam, ay kəsəcəm, ay nə bilim işığı kəsəcəm, qazı kəsəcəm. Onsuz da mənim qazım yoxdur, qazsız yaşayıram mən burada, zülüm ilə yaşayıram. Bu zülümün də qabağını yaşayırdım da, heç nə istəmirdim ki, nə ev istəmirəm, nə eşi. Versin mənim torpağımı, onda çıxım gedim torpağa qardaş. Mən təsərrüfatı kətdə adamam, mən kətdən gələn adamam, mən o binalarda yaşamamışam, indi binadan ev istəyirəm. Nə də ki, onda mənim torpağımı versin gedim torpağa da. Burada nə qədər ailə olub, indi hal-hazırda? Burada 9 nəfər insan yaşayıb, ailə yaşayıb. Elə bir ki, 9 ev olub, evin içində də 2 ailə olub da belə. Ancaq faktı bunlar 13 adam, 14 adam çıxardıblar. Ancaq olanlar ki var, hamısının qıraqda ev eşiyi də var, yalandan gətirib yığıblar bura, kimin əliyinə pul alıblar. Heç bir vaxtda gəlib deməyiblər ki, ay burada neçə adam yaşayır, bu siyahı düzdür. Sənə kimsə siyahı verir, mənim qapımı döyməmiş, nətər mənim adımdan nəsə yaza bilərsən ora. Bir nümayəndə gəlməlidir, ən azından bir bazar günü bir nümayəndə gəlməlidir. Laf siyahını veriblər, gəlib yoxlayardınız, görərdiniz ki, bu siyahıda olan insanlar burada yaşayandır ya yaşamayan, düzdür ya səhvdir. Siz haralara müraciət eləmişsiniz və sonuncu müraciət eləmişsiniz? Biz dəmir yolu da müraciət eləmişik, Kristala da burada, en müəllimə də müraciət eləmişik, tikinti üzrə baxana. En müəllimə deyir ki, anlaman eləyirlər ki, valla billah, biz pulu ödəmişik, dəmir yola, dəmir yol sizi köçməlidir. Biz sadəcə pulumuzu vermişik ora. Dəmir yolda pul indi nə eləyib, cəmaatın haqqını gətirib o birisinə verib. O qıraq adama pul verməsəydi, elə o pulu bu cəmaata bölüb versəydiysən, bu cəmaat çoxdan çıxıb getmişdi. İndi madəsi yaxşı, köçmürsən qal burada. Yaxşı, mən indi 40-cı ildə olacaq vətənə qayıtmaq. Mən 40 ildə qalım elə burada, 40-cı ildə qalım burada tozlu torpağısında. Oradan beton maşınları gedir, sementovoz gedir, kamaz gedir. Uşağı çölə bıraxamırsan, toz torpaq bir yana. Uşaq getdi qaldı maşının altında, kim cavab verəcək buna? İndi də düz hara kimi gəlib qədər. Dünənə qədər yaxşı, biraz aralı idi, deyirdik, biraz məsafə var, uşağı qoruyurduq. İndi mən uşaq çölə çıxdı, gəldi, getdi, o quyuya düşdü. Onun başına bir iş gəlir, kim cavab verəcək bunu? Niyə bunu belə eləyirlər? Nədir bizlə düşmənçiliklər? Bizlə düşmənçilikləri bunların nədir, mən bilmirəm. Və
Bəhmən böyün gəlib. Ekskvator qazan kimi o yandan bəhmən gəlib. Böyün şirkət buranı qazı biz demişik, ay qardaş, buranı niyə qazsan? Bu bizim ağır. Orada qazılandı, indi hələ üstü torpaq gelir, altı betondur. Deşəndə o divarı qayanı çıxardanda bu evlərin hamısı paneller var belə olub. Bina da görürsən də 60-cı ilin binasıdır. Uçmayacaqsa biraz da bunlar uçurdur. Sökülüb hamısı yaman gündədir, bax. Gece gündüz burada da oğru əlindən də yer yoxdur. Hər çölə çıxmaq olmur ki, sən çıxarsan çölə səni buralar. Bakının harasıdır ki? Bakının mərkəzidir də, bura Bakımil metrosudur. Gəl indi sən çölə çıx görüm gecə burada. Bilmirsən bir yandan narkoman gəlir, bir ara narkoman qavaladıq buradan, bir ara nə bilim oğru qavaladıq. Nə qədər elə səhərə qədər durum mən elə bu evin binanın başına ki, cəmaata xətər gəlməsin. Yəni görürük, biz də bu millətdənik. Gəlsinlər, cəmaata nə tərbiyə veriblər, cəmaatın da haqqını versinlər. Heç kim burada bir qəpik pul artıq istəmir. Kimsə deyir ki, mən 50 min istəmir, 100 min istəmir, 100 min söhbəti yoxdur. 50 min nədər cəmaata vermişsən, gəlsin bu ailələrə də vericinə. Niyə vermişsən bu ailələrə? Nədir qəsdi qərəzliyin, nədir yaxşı bu ailə? Əgər inanmırsan ki, bu insanlar burada yaşamayıb, ən azından buranın rəisləri olub. Neçə dənə komanda rəisləri olub burada. Geçsinlə komanda rəisləri, bax, başı komandasının rəisidir, keçilə komandanın rəisidir. Geçsin oradan soruşsun ki, bu insanlar burada yaşayıb. O da deyir, o da siyahı verir. Ki, frankəslər burada yaşamayıb, yaşayanlar bulardı. Yenə də onların sözünə məhəl qoymuyor. Hər yerdə subut da var, şahid də var. Mahmud Avelidən Fərman oğlu. Mən bu idarədə 27 il qulluq eləmişəm dəmir yolda. 22 il bu xidmət eləmişəm bu Ağrızınoyda. Ancaq ona baxmayaraq, bugünkü gündə biz, belə demək olar ki, nəzər nöqtəsindən qırağa qalmışıq. Bir söz demirik, dövlətin qanunu qanundur. Onun heç bir qəsdi bilməz. Biz hamımız qan adamıyıq. Ancaq hər şey ədalətli olmalıdır, haqqla olmalıdır. Biz heç istəmirik, qardaş. Bu binədə 9 ailə yaşayıb. 9 aydan böyüməklə 12 ailə olub. 3 dənə yeni gənc ailə var burada. Onlardan biri Məhəmməd Asif Ələkbər oğlu, Asif Ələkbər oğlu, İsmailov Tural Sabir oğlu, Mahmudov Elmar Eldar oğlu. Faktiki olaraq qanunu bunlardır. Bunlar rejekli qeydiyyatdadır hər yerdə. Qaçqımda da. Hamı da bilir ki, bu insanlar burada böyüyüb, burada ailə qurub, burada yaşayırlar. Gənc ailədir. Gənc ailələr burada qalıb 4 divarın arasında. Bir evdə 5 baş ailə yaşayır. Bir evdə 6 adam yaşayır. Yəni məcburiyyətin yaşayır da. Mən bir şey demirəm, 50 min versin. Anda hər kəsə eyni olduğu kimi versin. Ya da ki, bizə pul verməyin. Sadəcə olaraq bizi evlə təmin eləyin. Aparın qıraqda, bizim evimizi alın, verin. Üç taxlı evimiz, gidək 2 ailə yaxşıq orada. O bizim problemimizdir. Biz sizdən pul istəmirik ki. Biz qanunu olan haqqımızı istəyirik. Qaldı ki, tikinti ilə bağlı. Tikinti rəhbərlərinin hamısının xəbəri var. Dəmir yolu deyir ki, bizə aidiyyəti yoxdur. Adama sual verir. Aidiyyəti yoxdursa, sən niyə mənə pul verməlisən? Sənə aidiyyət olmayan şeylə niyə qarışmalısın bura? Digər şəxslərə veriblər. Veriblər, dəmir yolu veriblər. Dəmir yolu mən məktub yazmışam, mən məktubu sizə verə bilərəm. Cavab verirəm ki, bizim o işlə bağlı heç bir aidiyyətimiz yoxdur. İkinci aparan təşkilatə yaxınlaşırsınız, məsələsi onların həll edirsiniz. Bu yandan da həmin dəmir yolu nümayəndəsi gəlib burada, bizə pul təklif edir. Bu günlərdə mən ona deyirəm ki, əgər sənə aidiyyəti deyilsə, sən pulu mənə nəyə görə verməzsən? O şişək gəlsin, pişir mənə versin. Mən sözümü ona deyim. Və yaxud o siyahını kim tutursa, həmin şəxs gəlsin, desin ki, mən filan vaxtı siyahat tutmuşam. Bizim bu binaya 2 dəfə gəliblər, kvadrat ölçüblər. Mənim otaqlarım üçün 110 kvadrat. Ondan başqa bu qapıya işim gəlməyib bugünə kimi. Bugün gəlmə mənə 50 min pul verə. Deyirəm ki, 50 min nəyə lazımdır? Deyir ki, bəs belə. Deyirəm, siz bir kvadrat ölçmüsünüz. 50 min kimi ölçməmişsiniz axı? Dedi, yox, 50 min. Deyirəm, bəs hardan çıxır ortaya? Deyir ki, bu siyahıda olan adamlar. Deyirəm, hansı siyahıda? O siyahını kim təşkil eləyib? O siyahını siz gəlib bizdən üzləşmişsiniz ki, Fatih burada kim yaşayır? Deyir, hə, deyirəm, kim eləyib? Gəlsin desin ki, mən, filan kız o filan kəs, gəlmişəm qapımı döymüşəm və həmin siyahını sənə vermişəm. Deyən olmuyor, qardaş. Bax, söhbət bundan gedir. Yox, biz onlara deyirik ki, bu siyahıda həmin adamlar yoxdur. Niyə pul vermirsiniz? Vermişsiniz də onlara. Onlar da deyir ki, onun sizə dəxli yoxdur. O sizi maraqlandırmır. Kimə vermişik, özümüz bilir. Həmin siyahıda olan adamlar var. Səhər gəldi. Hazırdılar. Biz getdik ora, müraciət elədi. Onlar bayaq indi sizi görüblər, dayandırdılar. İndi aparıblar ekskvatoru oradan. İndi təhlükəsizliyə görə bax lent bağlayırlar. Heç onlar orada yox idi da. İndi demişlər ki, amma qazacaq da. İndi bir qırmızını da buradan bağlayıblar. Deyə ağacın arxa tərəfindədir ki, ora qədər qazılmalıdır. Və bura qədər qazılsa biz buradan hardan gedib gələcəyik, necə eləyəcəyik? Bunu bizə deyən yox.
Bizim de hiçbir sorunumuz yoktu. Bizi de vakt verirler. 15 gün, bir ay müddetine biz gideriz. Lap 15 güne çöker. Çünkü ne diyorum, 50 bin ev alma mümkün değil. 2 yıl bundan kabak peşine ev almak olardı. Bu günleri o pula mümkün o değil almak. Biz 2 yıl bundan kabak evler tapmış, danışmıştık ki alacağı 50 bine. Şimdi hemen kıymet olur 85 bin, 80 bin. 21. yılden hisse verirler. 3 ildi. 3 ildi bu söhbet uzadılar. 3 ildi vermiştiler, oturmuştular cemaat yerinde, hiç göçmürdüler de. Bu yakınlarda cemaat için.